Niyə bir də nə? Biz 6 seçki məntəqəsində müşahidəçi qismində iştirak etdik. Olduğumuz məntəqələrdə hər şey yüksək səviyyədə təşkil edilmişdi. Seçki prosesi heç bir qüsur olmadan baş tutdu. Seçicilər üzərlərinə düşən vəzifəni layiqincə yerinə yetirdilər. İlham Əliyevin qələbəsi xalqın iradəsinin əvvəlcədən müəyyən olmuşdu. Dünyada qeyri-müəyyən şəraitin hökm sürdüyü bir vaxtda xalqa belə təcrübəli və ona sadiq olan rəhbər lazım idi. İlham Əliyev ölkənin ərazi bütövlüyünü təmin etmiş liderdir. Görəsə Macron və Avropa İttifaqının digər ölkələrin rəhbərlərinin Azərbaycanda keçilmiş seçkilərlə bağlı reaksiyaları necə olacaq? Azərbaycan xalqını təbrik yoxsa əsasız tənqid eləyəcəklər? Çünki onlar seçkilər adek Azərbaycanı əsasız şəkildə tənqid gedilirdilər. Mən tövsiyə edərdim ki, onlar bu əsasız və dağıdıcı tənqidlərindən əl çəksinlər.